Allahın salamı olsun sizlərə, dəyərli izləyicilərimiz. İndi kürsüsündəyim. 1, 2, 3, 4, 5 daş kürsü də sizə Xırdalanın mərkəzində. Bu qapını örtün. Bax, belə normal həyət. Bir maşın girər də kəbləyə bura. Girər, hələ oturmağa yeri zadı qalar. 2 mərtəbə 4 otaq, hamam sanuzel, 2 dənə təmir. Təmirdən sonra da yaşayış olmayıb. Qoşadaş, paket kupça. Gəl evə zəhmət olmasa, heç saxlama videonu qardaşım. Gəl evə. Açqımı çıxardım. Və girən kimi belə bir dəhliz qarşılayır bizi. Bax, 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 bax. Gördün? Gəl, Kəbləyə, gəl. Belə bir qonaq otağımız var. Yeni təmir olunub, bu artıq-urtuq şeylər də olar götürüləcək. Belə bir geniş zalı var. Paket kupçada ev. Onu nəzərinizdə saxlayıram. Yoldan da olar da bir 150 metr maksimum prospektdən. Prospekt də lap Xırdalan axırı deyil ha. Yəni ortalarıdır. Şimdi, burada qladovkadır. Bax burada mətbəxi ayrıdır. Bir dənə yüngül orada usta qalır. Evi təmir edib. Bir dənə yüngül keç göstər elə belə yəni. Mətbəxi yəni izləyicilərimiz görsün ki var. Birinci hamam sanuzel. Yuxarıda da hamam sanuzelimiz var. Qalxıb inşallah göstərəcəm. Ev ümumilikdə monolit betondur. Monolit betondur. Belə taxta işləmələrdir. Yəni keyfiyyətinə də söz yoxdur. Həqiqətən mən hər evi çəkmirəm. Mən əmin olmadığım evi ömür boyu çəkmirəm. Bu da ikinci hamam sanuzeldir. Bu da ikinci hamam sanuzeldir qardaşım. İndi gəl. Bir otaq, bax belə. Belə yataq otağı. İşıqlar olmadığına görə üzürü sayında qoşulmayıb işıqlar. İşıq var, yəni yaşayış olmadığına görə qoşulmayıb. Bu da ikinci yataq otağıdır. Buradan balkonu da var. Fırlan bir dənə qardaşım. Bax, oradan balkonu da var. Gəl sizə üçüncü yataq otağını da göstərim. Belə də bir dənə normal üçüncü yataq otağı var. Yenə də nəzərinizə çatdırım. 2 mərtəbə monolit beton, paket kupça, Xırdalanın prospektdən 150 metr aralı. Canım sesi, məktəbə yaxın, parka yaxın, avparka yaxın, bütün yaşayış obyektlərinə yaxın. Elə bu ərazidə torpağın bir sotu 40 min manatdır. Bu 2 mərtəbəli paket kupçalı evin qiymətə bax bir dənə qardaşım. 83.500 manat. Son qiymət də 83.500 manat. Gəl ver, Allah xeyir versin inşallah. Sənə də, satana da, bizə də inşallah. 114 əmlak olaraq hər birinizin xidmətindəyik.